Salam dostlar, bugün sizə bugün gördüyüm işlərdən birinin videosunu çəkmək istəyirəm. Hal-hazırda bir dənə Roses deyən bir mağazaya gedirəm. Bu Amerikada böyük mağazadır, amma çox məşhur mağaza deyil. Walmart kimi, Target kimi mağazalardandır, amma çox məşhur deyil mən bildiyim. Çünki çox az görmüşəm. IT avadanlığını dəyişməyə gedirəm və sizə bu barədə video çəkmək istəyirəm. Ümumiyyətlə, çoxdandır sizə bu tipdə video çəkməyi düşünürdüm. Bilmirəm, əvvəlki videolardan bilirdiniz ya yox. 2 il evdən işləyirdim. 2 il evdən işlədikdən sonra qərara gəldim ki, artıq mən evdən işləmək istəmirəm və biraz sahədən işləmək istəyirəm. Yəni, belə deyək, field işləri görmək istəyirəm. Çünki hərəkət eləmək istəyirəm. Çox oturaq iş görmək istəmirəm. Nəysə, və bu da, axırı da özümü burada tapdım, amma özümün işini qurmağa çalışıram. Bunun üçün də biraz vaxt alır. Hal-hazırda gedirəm həmin mağazaya və buradakı avadanlıqları dəyişəcəm. Bu barədə avadanlığı dəyişərək sizə video çəkəcəm. Hal-hazırda Roses mağazalarına gəldim və mağaza menecerindən qutunu aldım. İndi divara instal edəcəm. İkinci qutunu qoyaq yerə. Bu gördüyünüz backup internet, yəni əgər mağazaların, obyektlərin əsas interneti kəsilərsə, burada iki dənə sim kart var, iki dənə fərqli providerlardan, belə deyək də, Azercell və Boxel kimi internet verəcək. Yəni, mağaza həmişə istifadə eləmək olacaq, yəni internet kəsildi problemi olmasın deyə belə bir backup interneti olur. Hazır quraşdırıblar. Mən sadəcə divara vuracam və konfigurasiya eləyəcəm. İnstal eləyim, sonra bridge call eləyəcəm. Yəni, zəng eləyəcəm ki, şirkətə ki, avadanlığı qoşmuşam, bunu yoxlayaq. İşim 5 dəqiqəlik iş idi, qurtarıb. Gözləyirəm ki, sim kartı aktivləşdirsinlər və mən də buradan internetin sürətini yoxlayıram və təsdiqlədikdən sonra çıxıb gedəcəm. Normalda 10 dəqiqə, 15 dəqiqə çəkir. Bu qədər dostlar. Avadanlığı yoxladım, test elədim. Bir saatdır buradayım. Bu bir saatin əslində sadəcə maksimum 20 dəqiqəsini nəsə bir şey elədim. 5 dəqiqə avadanlığı qoşmaqdır. Geri qalan vaxt telefonda keçirirəm. Zəng eləyirəm avadanlığı test eləmək üçün. Avadanlığın içində 2 dənə sim kart var burada. Və o sim kartların hərəsi bir provider-a aiddir. Yəni biri AT&T, biri Verizon. Biri AT&T, biri Verizon-dır. Bunları aktivləşdirmək üçün vaxtım gedir. Və hal-hazırda işimi qurtarıb. Zatən bura mağazadır, çox böyük supermarketdir. Supermarket dediyim, hər şey satırlar, belə supermarketdir deyək. Və bura girib, menedjeri tapıb, avadanlığın karapkasını bura göndərirlər, şip eləyirlər, belə deyək. Onu götürüb bura gəlməyim, elə özü bir 20 dəqiqə vaxt alır. Normalda bunları çox tez eləyirəm. Bəzi yerləri artıq bir neçə dəfə getdiyim üçün tez-tez eləyirəm. Amma yenə də vaxt alır. Və mənim buradakı hal-hazırda vaxtım artıq düz bir saatdir.
Bu işə görə mənə 120 dollar pul verirlər. Bilmirəm, görəcəksiniz ya yox. 120 dollar pul verirlər və əgər 2 saatdan sonra çox qalsam 170 dollar olacaq. Təbii ki, 2 saatlıq işim yoxdur və gedirəm. Bu kimi videoları görmək istəyirsinizsə, mütləq şəkildə kommentlərə yazın və maksimum çalışacağım ki, gündəlik mən getdiyim işlərdən video çəkim. Bu, bugünkü, deyəsən, üçüncü işimdir. Bundan sonra bir dənə də işim var. Dörd işim var bugün cəmi. Və demək olar ki, hamısı aşağı-yuxarı eynidir. Və belə videoları görmək istəsəz, əgər xoşunuza gələn, hər hansı bir sualınız varsa, mənə mütləq şəkildə yazın, mən sizi cavablayacağım. Hələ ki, müvəqqəti olaraq bu işdə işləyirəm. Öz şirkətimi quram, öz şirkətimi qaldırmağa çalışıram. Bunun üçün də mənə hal-hazırda çox böyük məbləğdə pullar lazımdır. Və bunu da bu şəkildə və ya başqa işlərlə məşğul olaraq qaldırmağa çalışıram. Belə. Özünüzə yaxşı baxın. Əgər videonu bəyəndinizsə bəyənməyi, yeni videolardan xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın və rəylərinizi gözləyirəm kommentdə. Bütün rəyləri bir-bir oxuyuram. Çox sağ olun, özünüzə yaxşı baxın.